Maşını ümumiyyətlə mənim hələ uşaq yaşlarım idi. O vaxtı atam alıb gətirdi. O vaxtı maşınlar biraz az idi da, belə ki Moskvic, Jigullər də təzə-təzə hələ çıxırdı, çıxmırdı belə. 1983-cü ildə atam rəhmətə getdi. Ondan sonra mən sərbəst başladım idarə etməyə. Xeyir işlərimiz hamısı bu maşının vasitəsilə həll olunubdur. O cümlədən bütün hər bir işlərimizə maşın yardımcı olub, həm də çox uğurlu maşın olub. Ona görə maşının mənim çox böyük əhəmiyyəti var. Həm də sizə bir söz deyim, o vaxtı rəhmətli anam dedi ki, Allah ömrünüzə rəhmət eləyib, ala bu maşını mən görəndə elə verəm atan sağdır. Ondan bəri də həmən maşını mən olduğu kimi saxlayıram. Ümumiyyətlə, Moskvic tipli maşınlarda belə bir xüsusiyyət var. Bunlar qovmanı sevmir. Hərçənd ki, burada maşına 104 sürət qovurlar. Bu saat istəsək, bu iki sürətlə sürmək olar. Ancaq təsəvvür edin ki, həmin moment müəyyən mühərrikin müəyyən bir detalı sıradan çıxa bilər. Ona görə də qayda qanunla nə sürət qoyulub, mən də həmin sürətlə də istifadə edirəm. Yəni baxıram 60-60, 80-80 verəm. Bu maşınla işimlə əlaqədar olaraq mən Gəncəyə də getmişəm, Bakıya da getmişəm. Yəni bir tərəfdəki Qazaq. Sənədləri qaydasında, hər şey qaydasında, motor karobkadan başqa qalan şeyləri özüm nizamlayıram. Çünki o vaxtdan ki, nə qədər ki istifadə eləmişəm, ustaları bir dəfə tutaq üstəyə getmişəm, ucə bilirəm ki, nədir. Qalan pusadı özüm təmirləyirəm hamısı. 6 litrə yaxın benzin işlədir. Ekonomi içində elə bir desən, bir də ki, ümumiyyətlə maşında belədir da, yüksək sürətlə sürdükcə maşın benzini çox işlədir. Bu maşında da biz elə yüksək sürətlə istifadə eləmirik. Çox olub ki, məsələn, toyda zadda bir də görürsən ki, başqa xarici maşınlar zad olub, toy maşın zad. Görürəm ki, hamının marağı bu maşınlardır. Deyir, yox, biz bu maşından gedəcəyik. Hələ mənə təklif eləyən də olub ki, gəlin gətirməyə, gəlin gətirmək üçün istifadə eləməyə. Razı olmuşam. Yəni, maşına maraq çoxdur. Ümumiyyətlə, özümüzdə də çoxdur maraq. İndi bizim əlbəttə ki, bu keçmişimizdir. Bütün olan xatirələr hamısı yada düşür.